Los Angeles'ın okean sahili tərəflərdə Venice şəhərindən çəkirəm, yəni Venice qəsəbəsindən çəkirəm. Buranın adlandırılması, bura yəni hazırda çəkdiyim videoda görəcəksiniz, bura İtaliyanın Venesiya şəhərinə oxşuyur, yəni eyni həmin dizayn, həmin stildə və həmin Venesiyada kimi o, su sahilində evlər və qayıqlar qayıqları görəcəksiniz və burada bu şəhər 1905-ci ildə həmin bu olduğumuz yer 1905-ci ildən fəaliyyətdədir, yəni yaranıb deyək və ilk başlarda balıqçılar burada balıqçı qayıqları olub və balıqçılıqla məşğul oldular və sonralardan buranın gözəlliyini kəşf edərək turizm bir yerinə çevrilib və hal-hazırda yenə də evlər var və bu evlərdə maşın səsindən uzaq və çox sakit bir yerdə, yəni millət yaşayır və burada çəkdikcə görəcəksiniz, hər evin qabağında belə bir qayıqlar var və həmin qayıqlardan özləri qayığa minərək gəzintilərini həyata keçirirlər və gəzirlər. Biraz ətrafı gəzək və görək necə bir gözəlliklər var burada. Palmanın gözəlliyi elə buralara rəngarənglik qatır. Və burada görürsünüz bütün evlərin qabağında balaca qayıqcıqlar var və bunlar həmin qayıqlarla gəzirlər, ən azından gəzirlər. Mən çox güman ki, bu evlər bir neçəsində özləri yaşasa da çoxunda yəni kirayə verirlər, yəni Airbnb eləyirlər. Turistlərin qalması üçün şərait yaradırlar, amma çox gözəldir, yəni həqiqətən çox mükəmməl bir mənzərə var. Adam bir özünü təsəvvür edəndə burada yaşayır. Yəni, çox gözəl bir anıdır, belə deyək. Biraz da düşüb aşağı tərəfinə yeriyək, walking side ilə görək necə bir yerdir. Hal-hazırda suyun kənarı ilə və evlərin, su ilə evlərin arasındakı bu gəzinti walking side ilə gedirik. Gördüyümüz bu qayıqlar hamısı ev sahiblərinindir, hər öz evinin qarşısında saxlayıblar qayıqları. Çox gözəl bir şeydir, yəni bilmirəm videoda necə şeyləmək olar, amma çox gözəl bir şeydir. Xala, hi. Xala güllərini sulayır. Tərəfdən də qızlar gedir. Şəkili yakalamışlar. Gördüyümüz kimi həqiqətən çox sakit, huzurlu bir yerdir. Çox sakit bir yerdir. Mümkün qədər yavaş-yavaş getməyə çalışıram. Və burada ördəklər, suyun içində ördəklər var. Hazırda görürsünüz yəqin ki, burada da. Yəni, çox gözəllik verir, yəni. Bura çox gözəl hazırlanıb deyək. Çox qəşəngdir. Və evlərin də təsəvvür edə biliriz, burada yaşayan insanlar. Yəni necə bir xoşbəxtlərlə yaşayırlar, həqiqətən çox şey deyəmiz. Adam çıxır balkonuna, oturur burada qəşək, kofesində yanına qoyur. Belə bir mənzərə ilə o tərəfə gedir, baxır, belə bir bu tərəfə baxır, gələnə gedənə baxır, yəni çox gözəl mənzərədir.
Burada yerlənçək var. İki tane palma ağacın arasında bir tane yerlənçək de koyulurlar. Yerlənçək deyil, yüzürü aparan yer. Siz bir gözəlliyə baxın. Bir tane şəkildə çəkdən. Venesiya. Venis. Şəhərin adı Venisdir. Venesiya deyəndə. Yəni eyni addır, yəni oradan götürülmüş bir addır, amma burada Venis. İngilis dilində yəqin ki, öyle oxunur. Venice yazılır. Əgər kimsə baxmaq istəyirsə Google'da Venice. Yəqin ki, YouTube'da başlıqda yazacağım. Baxın. Aşağıda. Hi. Çox gözəldir, dəhşət gözəl bir mənzərəsi var. Davam edəcəm. Sahə ilə indi bu tərəfdən geri gedirik. İndi o tərəfdəki evlərin gözəlliyinə baxarız. Axşam çağıdır, saat 9-a qalıb, 9-a işləyib 25 dəqiqə. Hava işıqlıdır. Bu birdlər barəsində də video çəkmişdim. Yəqin ki, məlumatınız qalıb. Çalışıram, stabilizatorum evdə qalıb, video biraz tirkələnə bilər, amma çalışıram ki,
silkələnmədən gedim. Hələ də gəzənlər var, yəni hələ də turistlər gəzir. Bu arada yenə də xatırladım ki, əgər Los Angeles-da kimsə yaşamağa ya da ki istirahət üçün gəlsə, bu yerləri mütləq görməyə məsləhət görərəm. Çünki həqiqətən çox gözəldir. Bu da evdir. Yaşayır ya, adamlar içəridə yaşayır, yəni həqiqətən yaşayırlar. Mütləq buranı görün yəni. Ördəklərə də baxın suyun üstündəki. Çox istərdim ki, bütün hər yeri çəkim göstərim, hər yeri sizə gəzdirim buranı. Amma yəni çünki hər qarışı ayrı bir gözəllikdir. Hər yəni hər ev başqa bir gözəllik verir, hər ev başqa bir dizaynda. Hərəsi yəni başqa bir yerdədir. Başqa bir yerdə deyəndə yəni başqa bir gözəllik verir doğrudan. Çox möhtəşəm. Axşam çağı belə yəni öz gözəlliyi var buranın. Yenə də qayıqları görürük evlərin qarşısında. Bu qədər. Çox sağ olun. Videonu izlədiyiniz üçün təşəkkür edirik. Hər şey üçün çox sağ olun. İnşallah yeni videoda görüşərik. Çox sağ olun. Təşəkkürlər. Minnətdarım.